Siz kimsiz? Kimsizsiz? Siz kimsiz ki burada? Bir dəqiqə, bir əlvi yığışdır, əlvi yığışdır, əlvi yığışdır. Bugün Sabunçu rayon icra hakimiyyətinin önündə Ramana qəsəbəsinin sakinləri yürüyüş edib. Şikayətçilər yaşadıkları qəsəbədə kanalizasiya xətlərinin olmamasından, yolların bərbad vəziyyətdə olmasından şikayət edirlər. Onlar bildirirlər ki, dəfələrlə aidiyyatı qurumlara müraciət olunması var da dəyişən heç nə yoxdur. Sabunçu rayon icra hakimiyyətinin həyətinə toplaşan şikayətçiləri isə icra hakimiyyəti nümayəndəsi qəbul edib. Şikayətçilər təcili mətbuat nümayəndələrinin də qəbulda iştirakını tələb etsə də, polis mətbuat nümayəndəsi arasında qarşıdurma yaşanıb. Qəbuldan çıxan şikayətçilərə isə onlara qəbulda problemlərin icra hakimiyyətinin səlahiyyətində olmadığını bildiriblər. Siz kimsiz? Kimsizsiz? Siz kimsiz ki burada? Bir dəqiqə, bir əlvi yığışdır, əlvi yığışdır, əlvi yığışdır. O kimdir? Sizdən başqa bu icra hakimiyyətində başqa bir dənə səlahiyyətli şəxs var.